uşaqlar evinə bax, əl qabiliyyətiniz. Xanım öz əlləri ilə, bax bu xanım öz əlləri ilə pişirib uşaqlara, baxın. Nə var orada, verin mənə. Əziyyət çəkənlər çoxdur, mən istəyirəm ki, bax burada elə, bax. Təşkilatçı təbii ki, Ruhiyyə xanımdır, amma əziyyətli çəkənlər də var burada. Onlar hər birinə təşəkkür eləyəcək irəliləyən dəqiqələrdə. Onların çünki adlarını çəkmək bizim borcumuzdur. Çünki onlar bugün uşaqlarımızın, belə deyək, yanında olurlar. Qayğıkeş bir anadılar hamısı. Allah onları var eləsin. Doğmuş, mahzun olmuş yetim gönüller, uzak olmuş, dertli doğmuş, mahzun olmuş yetim gönüller. Ağrı Asya bir yanı yıkık bir yanı. Sevda, Kerem yanık o da kor gibi hayat yolunda. Böyle işten böyle dedin, böyle sevmişler. Aşkın ateşin hep yanmış yetim gönüller, yetim gönüller. Doğmuş, mahzun olmuş yetim gönüller, uzak olmuş, dertli doğmuş, mahzun olmuş yetim gönüller. Ağrı Asya bir yanı yıkık bir yanı. Sevda, Kerem yanık o da kor gibi hayat yolunda. Öyle içten öyle derin öyle sevmişler. Aşkın ateşin hep yanmış yetim gönüller, yetim gönüller. Bir yanı yıkık, bir yanında sevda. Kerem yanık, o da kor gibi hayat yolunda. Öyle içten, öyle derin, öyle sevmişler. Aşkın ateşinde yanmış seven gönüller, yetim gönüller, yetim gönüller. Ağrı Asya bir yanı yıkık bir yanında sevda. Kerem yanık o da kor gibi hayat yolunda. Öyle içten öyle derin öyle sevmişler. Aşkın ateşin hep yanmış yetim gönüller, yetim gönüller. Allah'ın seyir olsun değerli dostlar, değerli televizyon tamaşaçıları, hoş gördük her birinize. Bugün biz tam bir fərqli ünvanda sizlərlə görüşə gəldik. Təbii ki, təşəkkürlər o qədər çoxdur ki, yenə az öncə də söyləmişdim və o təşəkkürləri bir-bir bildirəcək sizlərə. Bugün məhz Ramanı qəsəbəsi Şuşa şəhərində yerləşən Nur Uşaq evindəyik və gəlmişik ki, bu günü məhz bu gözəl gündə, bu gözəl Ramazan ayında körpələrimizlə, balalarımızla birlikdə sizləri salamlayaq. Birinizi hoş gördük deyirik. Bəli, təşəkkürlər az öncə söylədik ki, o təşəkkürləri bildirəcəyik.
Xəbərekspress.az saytının rəhbəri Ruhiyyə xanım Eldar qızı dəyərli təşəkkürümü bildirirəm. Məhz təşəbbüs onundur. Onun təşkilatçılığı ilə biz buradayıq, sizlərlə görüşürük. Təşəkkür edirəm, məhz bizi burada görüşdürməyə cəhd göstərən və bizi sizlərlə görüşdürən və bu gözəl balalarımızı sizlərə təqdim edən və xeyriyyəçi xanım, Aytəkin xanıma dərin təşəkkürümü bildirirəm. Xeyriyyəçi xanım söylədim, o həmçinin də xəbərekspress.az saytının redaktoru müavinidir. Dərin təşəkkürümüzü bildiririk. Və təbii ki, rəhbərliklər var. Nur Uşaq evində burada əziyyət çəkən insanlar var. Onların hər birinin adını istəyərdim ki, çəkəm, çünki mənim üçün günah olan onların adını çəkməsəm. Nur Uşaq evinin rəhbəri Aynur Xudayevə dərin təşəkkürümüzü bildiririk. Direktor Kazım müəllimə, Nur Uşaq evinin rəhbər müavini Rəhmanə Musabəyevaya, İngilis dili müəlliməsi Yaxşı Qarayevaya, dayə Leyla xanıma, uşaqların yeməklərini hazırlayan və bax bu dəqiqədə hal-hazırda mətbəxtdə, o isti mətbəxtdə yeməkləri hazırlayan məhz bizim Naibə xanıma dərin təşəkkürümü bildirirəm. Təşəkkür edirəm incəsənət xadimləri, müğənnilərimizə dərin təşəkkürümü bildirirəm ki, onlar da bax bu gün, məhz gözəl gündə körpə balalarımızı sevindirdi. Mən istəyərdim ki, bir dənə bizim bu balalarımızı alqışlayalım. Çünki bugün onların günüdür. Çünki biz bugün onlara görə biz buradayıq. Hər birinə ayrı-ayrılıqda dərin təşəkkürümü bildirirəm və Allahdan insaf deyilən, vicdan deyilən bir şey var. Bax, onu diləyirəm ki, o insafsız insanlara, o vicdanı olmayan insanlara vicdan diləyirəm ki, məhz o vicdanın səsinə qulaq assalar, dünyamız daha da gözəl olacaq. Mən istərdim ki, bu körpə balalarımızı bax burada gözləyirlər, oynamaq istəyirlər, rəqs etmək istəyirlər. Onları bir-bir, mən hamısını təbii ki, rəhlər dəqiqələrdə təqdim edəcəm. Amma müəllimlərimiz də gəlib ki, onlar oxusunlar, məhz bu körpə balalarımız oynasın. Bizimlə bax gözəl ifaçılarımız gəlib. Mən istərdim onu təqdim edəm və təqdim siması yad deyil. Çünki hər zaman xeyriyyə tədbirlərində məhz sizlərlə, bizlərlə birlikdə olub. Və ifaları ilə yetəri qədər rekord izləyici kitləsi yığıb. Rövşən, binəqədlidir, mən istəyərim bir alqışlayam. Gəlsin öz sözlərini, ürək sözlərini, ürək döyüdülərini söyləsin. Çox sözlərdən sizi görəm, mən rəhbərlərə təşkilatçılara öz nimətlərimi bildirəm. Mən üçüncü dəfədir, bir gün balalara yandıyam. Hər zamanda yanlarında olmağa hazıram. Allah bunları bir müdahalə edir. Ayyuz yuvasından elimiz aralanır, toptan oğumdan üstümüz qaralanır. Qartalının bir qanadı yaralanır, biz ona dərman gedirik almağa. Qartalının bir qanadı yaralanır, biz ona dərman gedirik almağa. Salamanlar can gedirik almağa, can gedirik almağa. Yerdə qalır qan gedirik almağa, qan gedirik almağa. Yerdə qalıb qan gedirik almağa.
almağa, kan getirir almağa, can var can getirir almağa, can getirir almağa, yerde dalım kan getirir almağa, kan getirir almağa. Almağa, kan gölümde boğmalıyam düşmeni, bir zana 90 gediri almağa, canlar can gediri almağa, can gediri almağa, yerde dalım kan gediri almağa, kan gediri almağa, canlar can gediri almağa, can gediri almağa, yerde dalım kan gediri almağa, kan gediri almağa. Çok sağ olun yavrum, sizinle bir bakımsın. Teşekkür ederim. Açın oğlanızı, bəxtin yaxşılasın inşallah. Bizim tramazamızdan kalbimizden, evlatlarımızın gəlirini biləş, o bizim gələcəyimizdir. Vətən pəyvəl mahnımızdan oxuyar bizdən. Oh,
değerli ekran karşısında bizi hal-hazırda izleyen değerli tamaşaçılarımız devam edirik. Ve ben istedim ki burada söz verelim. Tabii ki onun da sözünü, ürək sözlerini alın ve tabii ki musiqiye yeniden keçirilecek. Nur Uşağevinin rəhbər mavini Rəhmanə xanım istedim ki bir alqışlayalım. Çünkü biz bura gələndən görürük ne kadar zəhmət çektiğini görürük ve tabii ki Aynur xanım burada olmadığına göre təmsil edəcək Rəhmanə xanım. Buyurun. Teşekkür ederim. İlk növbədə hamınızı salamlayıram. Xoş gəlmisiniz deyirəm. Nur Uşağevinə gəlib gördüyünüzü sevindiyinizə görə sizə minnətdarlığımı bildirirəm. Bu təşkilatda başlıq edən Ruhiyyə xanıma öz minnətdarlığımı bildirirəm. Aytəkin xanıma öz minnətdarlığımı bildirirəm. Məhəbbət xanıma öz minnətdarlığımı bildirirəm. Var olasınız deyirəm. Axarıncı olsun deyirəm. Və öz müdiriyyətimə, öz rəhbərimə, Aynurə xanıma, Kazım müəllimə, direktorumuza öz təşəkkürümü bildirirəm ki, bu boyda bu gözəl sığınacağı açıblar və artıq zarafat deyil, 27 uşağa analıq atalıq etmək zarafat deyil. Onların timsalında bu uşaqlarımız hər biri özəl, xüsusi bir fərd yetişdirirlər vətənə, xidmətə, xidmət etmək üçün. Şərəfli bir fərd yetişdirirlər. Hər birinə gözəl təsir verirlər. Hər birinə gözəl tərbiyə verirlər. Ona görə, onun üçün Aynurə xanıma, Kazım mənə öz xüsusi minnətdarlığımı bildirirəm. Və həmişə deyirəm ki, onlar var olsunlar ki, bu uşaqlar var olsun, bu sığınacaq var olsun. Və müəllimələrimizə, işçilərimizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olsunlar. Hər birinə xüsusi təşəkkür edirəm. Uşaqlarımıza göstərdiyi qayğılara görə. Aynurə xanıma da özəl təşəkkürümüzə həm mən bildirəm, həm işçilərimiz ona görə bildirir ki, həm işçilərinə, həm uşaqlarına demək olar ki, analıq edir. Analıq edir, bu uşaqlar oyla fəxr edirik, biz oyla fəxr edirik və Aynurə xanım tərtərdədir, buradan ona salamlarımızı bildirir və deyir ki, tez qayıt yanımıza. Öpürəm, hər birinizə xüsusi təşəkkür edirəm. Bura gəldiyiniz üçün, bizi seçdiyiniz üçün. Çox sağ olun. Çox sağ olun. Getməyin, xahiş edirəm, getməyin. Mən istərdim ki, Nur Uşaq evinin bütün komandası, kollektivi bir dənə yaxınlaşsın bura, sadəcə burada dayansınlar. Və buradan Aynurə xanıma, təbii ki, fəxr edilsin. Aynurə xanım, baxın, siz özünüz burada deyilsiniz. Təbii ki, siz də bilirsiniz ki, kimlərə əmanət edib yerimisiniz. Bax, budur. Mən istəyirəm ki, bax, bu xanımları bir alqışlayaq. Bu xanımların hər bir alqışa layiqdir. Təşəkkür edirəm. Qısa-qısa olsa da bir kəlmə danışa bilərik də yəqin. Mən Mavinə xanımızın dediyi hər bir kəlməyə qoşuluram. Bir daha xoş gəlmişsiniz. Bizim uşaqların sevincə, qayğıya doğrudan çox ehtiyacı var. Əsas onlara bunu bəxş elədiniz siz bugün. Gördüyünüz kimi hamısının üzü gülür, əylənirlər, sevinirlər. Buna görə sizə çox dərin təşəkkürümüzü bildiririk. İnşallah hər zaman uşaqlarımızın yanında olarsınız. İnşallah onlar da böyüyən vətənə, millətə xeyirli bir fərd olarlar. Bəli, gələcəkdə biz onları görərik, fəxr edək. İnşallah elə bir yerə gələrlər ki, gələcəkdə bizim onlara işimiz düşər. Biz onlardan nəsə xahiş edəyərik ki, bizim işimiz yoxdur. Ekspres növdə saytının rəhbəri Ruhiyyə xanım Eldar qızını bir daha mən dəvət edirəm. Çünki Aynur xanıma hədiyəsi var. Təbii ki, istəyərdik ki, onu da desin. Fəxri xanımdan Xəbər Ekspres növdə saytının adından Aynur xanıma. Zəhmət olmasa özü burada olmadığına görə ona təşəkkür edirik, minnətdarıq və bizim diplomumuzu xahiş edirik. Təqdim edirik Aynur xanım. Buyurun. İcazənizlə, zəhmət olmasa bir dənə bunu saxlayın. Xəbərekspres.az yayın və media agentliyi Fəxri Fərman Nur Uşaq evində uşaqların sevimlisinə çevrilən, onlara diqqət və qayğısını əsirgəməyən, analıq qayğısı ilə körpələrimizin yanında olan Nur Uşaq evinin rəhbəri Xudiyeva Aynurə Əjdər qızı fəxri diplomla təltif olunur. Bir daha təbrik edirik Aynurə xanım sizi. Düzdür, bizi izləyəcəksiniz və biz də sizlərə təşəkkürümüzü bildiririk. Var olasınız. Çox sağ olun, minnətdaram. Aytəkin xanımı bir dənə dəvət eləyə bura. Çünki Aytəkin xanım bugün nəinki öz ürək döyüntülərini, doğrudan da öz varlığı ilə bugün bu köpə balalarımızın yanındadır. Allah razı olsun, Allah o gözəl ürəklərə görə versin deyirik. Və həmin Fəxri Fərmanı təbii ki oxuyacağım. Xəbərekspres.az yayın və media agentliyi Fəxri Fərman mediada fəal iştirak edərək öz sözünü xalqa çatdıran
xəbərexpress.az saytının redaktor müavini, xeyriyyəçi və iş adamı, iş xanımı Aytəkin, Əhəd qızı Məmmədova fəxri diplomla təltif olunur. Təşəkkürümüzü bildiririk sizə. Çox sağ olun, var olun. Minnətdarıq. Təbii ki, musiqi ilə davam edirik. Hər bir kəsin öz musiqisi var. O musiqi bizdən başlayır, ruhumuzda qanadlanır. Və gözəl səsi ilə, məlahətli səsi ilə, pozitivliyi ilə sizləri salamlayacaq Təranə Nurlunu dəvət edirəm, amma gözəl alqışlar gəlsin. Çünki müğənnilərimiz də bugün alqışlarla bugün buradadır. Çox sağ olun Rəşad. Təşəkkür edirəm əzizim. Gözəl təqdimatın üçün. Hər vaxtınız xeyir olsun əzizlərim. Xoş gördük sizləri. Bugün mənim dəyərli sənət yoldaşlarım da buradadır. Rəşad, sən simanda. Onlara da təşəkkür edirəm. Elçin Göyçaylı və Rövşən Binəqədli. Sizlərə dərin təşəkkür edirəm ki, bu missiyada bizlərə qoşulmuşsunuz. Və sonsuz təşəkkür edirəm Rufa xanım. Sizə ki, məni yaddan çıxartmamışsınız, dəvət etmişsiniz. Mən də sevə-sevə hər zamanki kimi, yəni təşrif buyurmuşam. İnşallah ki, ürəyiniz olar musiqimiz. Allah körpə balalarından Nur Uşaq evinin sahibəsi olan gözəl xanımıza canı sağ eləsin. İnşallah ki, yaxşılığın ünvanı olmaz, reklamı olmaz, amma örnəyi olar Allah razı ilə. Çox sağ olun, təşəkkür edirəm. Gəlsin musiqimiz. Sağ olun. Thank you.
xəbərexpress.saytına rəhbəri Ruhiyyə xanımı Yıldarqızına dərin təşəkkürümü bildirirəm. Xeyriyyəçi və iş xanımı xəbərexpress.saytının redaktor müavini Aytəkin xanıma dərin təşəkkürümü bildirirəm. Məhəbbət xanıma minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Nur Uşaq evinin rəhbəri Aynur xanıma dərin təşəkkürümüzü bildiririk. Bəli, əziyyəti çəkən, zəhmət çəkən hər bir kəsə ayrı-ayrı orada dərin təşəkkürümü bildirirəm. Təşəkkür bildirirəm. Xəbər Ekspres Nəqtas saytının baş operatoru Xatirə Məmmədovaya dərin təşəkkürümü bildirirəm. Xatirə xanımla hər zaman döyüş bölgəsində biz birlikdə o raketlərin içində biz çəkilişimizi, materialımızı hər zaman birlikdə toplayırdıq. Təşəkkürümü bildirirəm hər birinizə Xəbər Ekspres Nəqtas saytının bütün əməkdaşlarına. Bəli, dəyərli izləyicilərimiz, dəyərli tamaşaçılarımız, bəli, bu gün məhz biz gözəl bir gündə, Ramazan ayında gözəl gül balalarımızla birlikdə olub. Bir daha təşəkkürümü bildirirəm xəbərexpress.az saytının rəhbəri Ruhiyyə Eldar qızına, redaksiyanın saytınızın redaktor mavini Aytəkin xanıma, xeyriyyəçi xanım, Aytəkin xanıma dərin təşəkkürümü bildirirəm. Məhəbbət xanıma dərin təşəkkürümü bildirirəm. Təbii ki, bizim dəyərli, təbii ki, bizi bura dəvət edən, təbii ki, o siması deyib bir gör insanı gözəlləşdirən onun səmimiyyətidir. Aynur xanıma dərin təşəkkürümü bildirirəm və bütün kollektivə, hər birimizə ayrı-ayrılıqda təşəkkür edirəm. Və hər zaman belə sağollaşırıq ki, biz gedirik ki, yenidən gələk və təbii ki, bizim bura axırıncı yox, axırıncı olacaq inşallah gəlişimiz və bir daha mən vicdan arzu edirəm hər bir kəsə, vicdan. Bax, o ürəklərindəki o vicdanı dinləsin hər bir kəs, çünki dünyamız onda daha gözəl olacaq. Təşəkkür edirəm incəsənət xadimlərinə, müğənnilərə dərin təşəkkürümü bildirirəm. Təranə xanıma dərin təşəkkürümü bildirirəm. Təranə Nurlu, bəli, bizim hər zaman yanımızdadır, biz də sizlərin yanınızda olacağıq hər zaman. Bir daha səmiyyətinizə görə sağ olun. Gedirik ki, yenidən gələk. Sağ olun, sağlıqla qalın və sonda təbii ki, Təranə Nurlunun gözəl ifası ilə sağollaşıram. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram, davam olsun Rıfa xanım. Allah ürəyinizə görə versin. Allah nə edirsiniz, 1 milyon dəfə başınızdan töksün. Bu Ramazan günündə Aytəkin xanım, sizlər də adını çəkə bilmədiyimiz insanlar var. Rəşad bəy, sizlərinə də sonsuz təşəkkür edirəm ki, bu Ramazan günü bu körpələrin qəlbini nə qədər açmışsınızsa, Allah Taala ondan 1000 qat artığını da sizin qəlbinizi açsın. Çox sağ olun, Allah ürəyinizə görə versin. Yəni, yaxşılıq etmək hər oğulun, hər qızın işi deyil. Ona böyük ürək lazımdır. Allah böyük ürəyinizi var eləsin.